Qardaş ölkə Türkiyədə sabah əlamətdar gündü, Türkiyə Cumhuriyyətinin yaranmasının 100 illiyidir. Çoxdandır hazırlaşan bu qürurlu yubiley necə keçəcək? Ankara'dan efirimizə birbaşa bağlanan xüsusi müxbirimiz Yalçın Tahiroğlu bu barədə bizə danışacaq. Yalçın, axşamınız xeyir olsun. Sizi salamlayırıq və eşidirik. Buyurun. Hər vaxtınız xeyir, mümtaz. Sizi və hörmətli tamaşaçılarımızı Ankara'dan tarixi bir gün ərəfəsində, tarixi bir məkandan salamlayıram. Bura Türkiyə Böyük Millət Məclisinin ilk binasıdır. Məhz 100 il əvvəl, 1923-cü il oktyabrın 29-unda Ulu Öndər Mustafa Kemal Atatürk və silahdaşları bu kürsüdən Türkiyə Cumhuriyyətinin elan edildiyini açıqlayıblar. Süverenlik qeydsiz, şərtsiz millətindir. Türkiyə dövləti bir cumhuriyyətdir sözləri ilə bu bəyanat bu kürsüdən verilib. Və hal-hazırda bütün son hazırlıqlar tamamlanmaq üzrədir. Sabah burada bayram tədbirlərinin epicentri də yenə bu məkan olacaq. Türkiyə Böyük Millət Məclisinin sədri Numan Qurtulmuşun iştirakı ilə burada xüsusi mərasim keçiriləcək. Atatürkün tarixi çıxışı öz orijinal səsi ilə buradan səsləndiriləcək. Və neçə günlərdir artıq bayram tədbirləri başlayıb deyə bilərik. Çünki insanlar bura axın ediblər, ziyarət ediblər. Bu tarixi məkanları məhz Cumhuriyyətin 100-cü il dönümündə bir daha ziyarət etmək üçün sabah axşam saatlarında isə bütün ölkədə dörd bir yanında Ankara'da, İstanbul'da, İzmir'de ve diğer şehirlerde ateş ve şanlılık, ışık gösterileri, ışık şovları ve bütün bunların motivi tabii ki Cumhuriyet'in 100 illiği olacak. Onu da kaydedeyim ki akşam tedbirleri yerli vakla saat 19.23'te başlayacak. Bu da 1923. ili, Cumhuriyet'in elan edildiği ili simbolize eder. Biz tedbirlerin gelişiyle bağlı Azerbaycan televizyası vasıtasıyla tamaşaçılarımızı məlumatlandırmaya çalışacağız. Bu saatte benim çatdırabileceklerim bu kadar. Söz sizdədir, Mümtaz. Təşəkkür edirik. Çox sağ olun, hörmətli tamaşaçılar. Xatırladaq ki, Ankara'dan efirə qoşulan xüsusi müxbirimiz Yalçın Tahiroğlu idi.